Sizden ne çeşmişsin? Aslında saat 10'dan akşam. Gece səhər saat 7'ye kadar. Ama bu da kızlar olduğu için saat 8'e gelir ha. Bir de səhər saat 9'da çıxıram. Daha çox işləyirsən belə başa düşürəm. Yəni 12 saatdan çox. İşləyirsən, sən tək 12 saatdan çox işləyirsən hər gün yoxsa? Hər gün. Hər gün выходной bəs. Bazar günü. Maaş da 500 manat. 550. Uydu, bu nədir? Yəni bir 9 saat değil 13 saat. 12-13 saat işlədilər səni. Bu qanuna zidd axı. Valla belə işləmək olur. Sən qul kimi sən işlədilər. Bu idəndə marketdə bir nəfər yoxdur. Tək sən idarə edirsən. Həm kasaya baxarım ki, müştərinin malıyla tərəzi çəkilir. Həm tərəzidəsən sən, həm müştəri, həm kassada. Sən 3 səfər işini görürsən bir dəqiqə. 3 səfərin işini Allah'ın qol sən görürsən. Satçı ayrı olmalıdır, kassada ayrı adam olmalıdır, tərəzidə ayrı adam olmalıdır. Nə bilim valla. Sən rayona gəlmişsin yəni. Özün rayondansan? Qarabağlı. Ha, Qarabağlı. Bəyənmirsən. Öyle deyirlər ha. Ona görə tez-tez dəyişilir də burada işçilər. Mən görürəm qız gəlir işləyir biraz, sonra çıxır başqa iş götürürlər. Tez-tez dəyişilir burada işçilər. Allah kömək olsun. Mənə görə bir qulluq. Allah'a emanet ol. Sən şəxsən cüvə. Allah kömək olsun. Yo, buyur qardaş, buyur.